Bugün 2-ci Qarabağ müharibəsi iştirakçıları və qazilər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi qarşısında aksiya keçiriblər. Onlar bildirirlər ki, döyüşdən qayıtdıqdan sonra nəinki yeni işlə təmin edilmək, müharibəyə getmədən öncəki iş yerlərindəki vəzifələrinə belə qayıda bilmirlər. Təfərrüatlar video reportajda. Məmmədov Orxan Rəhimoğlu. Talış Suqovşan Kəlbəcər uğrunda döyüşmüşəm. Hündürdən danışın. Deməli, biz gəlmişik bura hüquqlarımızı istəməyə, yəni işlə bağlı. O vaxtdan bəri gələnlərin heç kəs hara gedirik, gəlirlər bura, deyirlər ki, gözlüyün sabah, bu gün sabah, elə qalmışıq beləncək. Axırda belə dedik ki, yığılaq elə hamımız bir yerdə gələk. Bura qardaşlar da, yəni qardaşım da Nazim, özü təqdim edin. Özünüzü təqdim edin. Zavadov Nazim, Eldaroğlu. Bir dəqiqə, hamı yaxınlaşmasın. Mən də Talışkən, Suqovşan istiqamətlərdə döyüşmüşəm. Özümü kəşfiyyatçı snayper olmuşam. Biraz hündürdən danışın. Özüm kəşfiyyatçı snayper olmuşam. Neçə vaxtı gələndən işsiz güçsüz oturmuşuq evdə. Dolanışıq yox. Elə o vaxtda özünə məşğulluq proqramı ilə də keçən dəfə sədr özü çıxıb televizorda danışır ki, biz hamını təmin edirik gəlib gedənlər. Amma ki, biz görməmişik. 3 aydır mən vermişəm, 4 ayda Orxan verib. Yəni ki, işsizlikdən əziyyət çəkirsiniz. İşsizlikdən. Müalicələriniz necə? Getdimi yerli yerinə? Yəni şükür Allaha mən yaralanmamışam. Yaxşıyam. Müharibəyə qədər harda işləyirdiniz? Müharibədən qabaq mən Azərişığın nəzdində Bakılektro Açıq Səhimlər Cəmiyyətində işləmişəm. Niyə yenidən öz iş yerinizə qayıtmadınız? Yenidən getdim, müdür mənə qəbul elədi. Dedi ki, sənə qəbul eləyəcəm. Sənədlərimi yığdım, verdim. Atel Kadirdi, bugün sabah. Sonra mənə dedi ki, get başıva çağırı qıl. Ağayev Ümid Aşıroğlu, Başşəhəri, Suraxan rayonu Hövsan qəsəbəsində yaşayıram. Özümüz könüllü müharibə iştirakçılığında iştirak eləmişik. Harada döyüşmüsünüz? Füzulidən Qubadlı istiqamətində şey döyüşdə olmuşam. Yəni arxa cəbhədə olmuşam, ancaq orada olmuşam. Yəni Qubadlılarınız var? Xeyr. Şikayətiniz var? Şikayətim mənə ki yoxdur. Mənim qardaşlarımın şikayəti var. Yəni qardaşlarımı şeyə qarşı, yəni aksiya keçirmişik. Yəni dəstək verdi. Yəni gücümü satan onun arxasında dayanmışam. Yəni onun arxasındayı qardaşımızın. Nəyə görə ki, yəni qaziləri incidirlər. Yəni şəhid ailələri niyə incidirlər? Vətən uğrunda döyüşmüşük də, 44 gün müharibəsində iştirak eləmişik də, ayaqlarını itirən var, kollarını itirən var, gözlərini itirən var. Şəhid övladları öz atasız qaldılar da, ancaq şəhid ailələri incidirlər, qazilərimizi incidirlər. Niyə incidməlidirlər? Niyə qazinin evini sökməlidir? Uşaqların övladı vardır, niyə bunu incidməlidir? Vəziyyət elədir ki, mən özünə məşğulluğa yazılmışam. Sədirlərlə görüşdə də oluram, hamısı bugün sabah alınmır. İndi də gəlmişik bura ki, bizi qəbul eləsinlər, dəqiq bir ünvan desinlər ki, nədir. Yəni bizim bir də şikayətimiz işlə bağlıdır. İşlə bağlıdır. Bizim heç bir, yəni başqa bir şikayətimiz yox. Özünə məşğulluqdur bizdə, vermirlər. Yəni bugün sabah deyirlər, yəni söz verirlər. Hansı peşəniz var sizin? Poliqraf, mən də sürücüyəm. Amma poliqrafiya yazdırmışam. İndi maşını sürə bilmirəm. Biraz vəziyyətim pisdir deyə maşını sürə bilmirəm. Malicəmdən təzə çıxmışam. Ona görə gəlmişəm bura. Yəni fevral ayından gəlirəm bura. Yəni bugün sabah. Kimin də yanına gedirəm? Ailəliyəm, bir övladım var. Həm belə. Basov Ruslan Mətləboğlu, Cəlilabad rayon Günəşli kəndində anadan olmuşam. Döyüşlər zamanı Füzuli, Cəbrayıl, Şuşa istiqamətində yaralanmışam. Mən yaralanıb gəlmişəm, heç kim maraqlanmır da konkret, bizlə heç kim maraqlanmır. Bu ölkədə ancaq varlıların sözü keçir, bizim sözümüz keçmir. Mən neçə dəfələrlə məşğulluq idarəsi çağırıb, bəs sənə iş getmişəm, mənə deyir gəl süpürgəsi işdə. Mən buna görə getmişdim. Harada döyüşmüşdünüz vətən müharibəsində? Füzuli, Cəbrayıl, Şuşa istiqamətində. Hansı peşə sahibisiniz? Özüm belə fəhlə işləmişəm. Harada işləmişsiniz fəhlə? Tam et vururdum. Özünə məşğulluq proqramına yazılmışdınız? Bəli, orada mənə moyka verirlər. Bir, 3 aydır məni alladırlar. Vermirlər onu? Vermirlər. Sosial Müdafiə Nazirliyi mi yazmış, yoxsa Yaşat Fondu mu? Sosial Müdafiə Nazirliyi. 3 aydır məni alladırlar, mən də ailəliyəm. Mən də evimə çörək aparmaq istəyirəm. Bundan qabaq müharibəyə yox idi, getmədik. Yaxşı dolanırdıq, müharibə oldu, getdik. Yaralandıq, gəldik. Budur bizə qoyulan hörmət, budur bizə qayğı, izzət. Mən məmurlar var ki, şəhid ailələrini, qazilərin haqqını yiyirlər. Elə mən də, hani o bəzi məmurların övladlarında şəhid olan var, qazi olan var. Mən
komşu hamısına aitti daha torpaq. Bayda komşu hamısına aitti daha. Niye onların evinden bir tane şehit olan yoktu? Niye onların evinden bir tane gazi olan yoktu? Yani ben de gelmişim ki kardeşimize destek olmaya ki çıksın da o memurun malalar, bazı memurun malalar çıksın da ortaya. Niye çıkmıyor ki? Bayrak kaldı bunlarla değil diye. Benim diyenlerle değil diye. İndi torpağın altına yatan kardeşlerimdir. Hansı memura bakırsan ki ancak kalimajinlerin villalarda yaşayır. Geç kasıbın evine bak. Bir tane takmada yazsın. Kasıba bakan yok. Siz Cəlilabaddan gelmiş. Bəli, bəli. Yani bu ölkədə ancak varlılar da, kasıblar esat da. Belə kardeşler şehit oldu. Valla kıymet koyulmur. Hessa. Götürük şehidimizin kardeşimizin ramkasını yere çırpır. Niye çırpmalıdır? Niye çırpmalıdır? Hansı ölkədə elə şey var? Türkiyə elində bizim kardeşimiz deyə Türkiyə demir yox. Qaziyə də orada çıqat hörmət edirlər, şəhid ailələrini də hörmət edirlər. Ancaq Azərbaycanda eləyən yoxdur. Azərbaycanda ancaq varlılar at oynadır. Nə səbəb nədir? Azərbaycan ancaq səbəb odur ki, yəni birlik olmaq lazımdır. Yəni qazilərə qarşı, şəhid ailələrə qarşı hörmət göstərmək lazımdır. Mən xahiş olunur. Qapını açın. Sizi kim qəbul edəcək? Dedilər sizə. Nəticələr nəticə versin deyincə. Zəhmət olmasa keçin. Yolun ağzını bağlamayın. Kimdən konkret olaraq kimdən görüşmək istəyirsiniz burada? Görək kimi qəbul edəcək də bizi də Allahın köməyi. Zəhmət olmasa xahiş olunur. Arxaya seçilin. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.